Əliyev Zaur, Mətləf oğlu, Şəmkir rayon, Yeni Geysə kənd sakiniyəm. Hal-hazırda Gəncə və Xanlar arasında olan boş səhrədə, demək olar ki, az yaşayışda olan bir yerdə yaşayıram. Səbəb budur ki, kənddəki vəziyyət ağır vəziyyət olduğuna görə gənc ailələr hamısı köçüb, biləncə iş dərdindən gəlmişik, şəhərlərə düşmüyü, kənddə cavanlar qalmıyor. Səbəb də budur ki, kənd sovetinin fəaliyyəsizliyindən, bələdiyyənin fəaliyyəsizliyindən gənclərə perspektivdən torpaq ayrılmır. Gənclər hamısı ona görə də ev tikə bilmir, məcburdur köçüb şəhərdəmi, haradasa bir yerdə işləsin, çalışsın. Ona görə mən də hal-hazırda Gəncə ətrafında ağır vəziyyətdə məskunlaşmışam. Mümkün olsa mənim yaşayışıma bir baxış keçirməyiniz mümkünsə baxardınız. Onu da məlumunuz edim ki, Şəmkir rayon Yeni Göyçə kənd icra nümayəndəsi Vəliyev Rövşən bir arayışa 100 manat pul alıb məndən. Mən o adamdan xahiş edirəm ki, mənim verdiyim pulun dəyərində mənə qəbz verəsiniz. Elə bunu demişdim, hay-haray salır. Deyirəm ki, gedib şikayət edəcəm, deyir, get, kimə istəyirsən şikayət elə. Başçı eləmirsən, get, deyir, istəyirsən prezidentə yaz. Bu kəndin nə deyir, yəsin mənəm, get hara istəyirsən, yaz. Qalmışam məhtər qardaş. Salam, Əlişim. Vəliyev Rövşəndir də danışan. Bəli, bəli. Bizə vətəndaş, deməli, Yeni Göyçə kəndindən Əliyev Zaur Mətləb oğlu müraciət edibdir. Bəli, bəli, bəli. Kanal 13 özümü ilk öncə təqdim edeyim. Kanal 13 internet televiziyasından jurnalist Teymur Kərimov sizinlə danışan. Mənim vətəndaş iddia edir ki, siz ondan arayış almaq üçün 100 manat pul istəmişsiniz. Bir də o prinsipli torpaq var da, gənclər üçün ayrılan. Oradan ona torpaq sahəsi vermirsiniz və başqa adamlara o torpaq sahəsini satırsınız. Buna münasibətiniz necədir, dən zəhmət verirsə? Mən ilk öncə bizim o müraciət eləmişdi müəyyən yerlərə, yazılı şəkildə vermişəm. Bəli. Bizdən ümumiyyətlə arayışı heç zaman, heç vaxt sorğu da keçirə bilərsiniz istədiyiniz vətəndaşdan. Vətəndaşdan heç bir məbləğdə pul alınmır. Yəni istədiyiniz vətəndaşın özündən gəlib müsabiqə götürə bilərsiniz. Yaşadığımız ərazidən bəli. Yəni bu yalancı bir iddiadə neçə dəfələrlə olubdur mənim haqqımda belə müəyyən şeylədir. Özü də öz qohumumdur. İkinci, torpaq sahəsi almaq üçün ilk növbədə ərizəylə müraciət olunur. Bəli. Siz bunu özünüz yaxşı bilirsiniz. Bəli, bəli, bəli. Yerli bələdiyyədədir torpaqların hamısı perspektiv yerindən. O heç vaxt bizə müraciət eləmir ki, mənə perspektiv yerindən. Yazılı şəkildə özünüz bilirsiniz, kitaba düşməlidir. Bəli, bəli. Müraciət olunmalıdır bizə də və o cümlədən bələdiyyə. Reisdə düşünürəm. Yəni, bu vaxtda o adamın bizə heç bir müraciəti yoxdur. O üçün hal-hazırda Gəncə şəhərində yaşayır, yaşayış kündürlüyü var. Hə, çəkib göndərib onu. Necə? Çəkib göndərib, yaşayışını da çəkib göndərib, deyil? Mən nə deyim, valla, indi bu yerində baxmaq lazımdır vətəndaşların. Bir vətəndaşın deməyinlə digərini itham eləmək olmaz ki, məlum. Yox, itham eləmirəm, mən sizə münasibət bildirməyinizi istəyirəm. Mənim, yenə deyirəm, mənim heç vaxt, o şəxsin özündən heç vaxt bir qəhvi söhbəti ola bilmək heç bir vətəndaşdan ümumiyyətlə. Vətəndaş müraciət eləyir, düz bizə qeydiyyatlar da hal-hazırda bizə yaşamır. Ancaq qeydiyyatda olduğuna görə biz ona qanun arayış vermişəm, arayış nömrəsi evdədir. Sənə vaxtı mənim onun haqqımda yazdığım nömrələr arayış, bir şey. Çünki arayış vermişəm, bir sürü serokopiyası mənim özümdə qalır. Bəli, bəli, bəli. Bu yəni, o kimləsə də kimisə haqqında çox söz demək olar. Amma yerli, yerində yoxlamaq üçün istədiyiniz vaxtı gəlib mənim məsələlərdə o qədər mənim vətəndaşlarım var. Mən vətəndaşa heç vaxt bizdə elə tərpəsi yoxdur. Çünki bu bizim ərazidə ümumiyyətlə, mən 10 il işləyirəm, 10 ildə mən 10 köpək sadə bir vətəndaşdan almamışam. Vətəndaş olub gecə saat 10-da da müraciət edibdir. Çünki səhərə onun təcili işi olub tarihəsində getirmək, mən ona gedib idarəyə açıb ona arayış vermişəm. Ancaq heç vaxt mən vətəndaşdan pul söhbəti ola bilməz. Yəni o söhbət bizim idarədə ümumiyyətlə yox. Məlim, təşəkkür edirəm, sağ olun. Sağ olun, çox sağ olun qadaq.